teleşousu Fort Bayard'da. İndi Azərbaycanın məşhur simalarından ibarət iki komanda üz-üzə gələcək. Onlar kimlərdir? Qaliblər komandası Fərhad Acalov, boksçu, gənclər arasında dünya çempionu Nanə Ağamalıyeva, teleaparıcı Fərid Bəy Kərimov, şovmen rəssam Kamilla Məmmədova, gimnast, Avropa çempionatının gümüş medalçısı. Bu savaş meydanında savaşan daha kimlərdir? 3 badam, 1 qız komandası. Şahin Atamov, karateçi, dünya və Avropa çempionu. Nərgiz Hüseynova, İqtisad Universitetinin Tələbə Gənclər Təşkilatının sədri. Eldar Qasımov, müğənni, Avroviziya 2011 müsabiqəsinin qalibi. Sənan Şəfizadə, teleaparıcı. Bəs bu təhlükəli meydandan kim məğlub, kim qalib çıxacaq? İndi müdrik Orxan Fikrətoğlu, Zaur Baxşəliyev və Mətanət Əliverdiyevanın təqdimatında Fort Bayard. Gənclər və İdman Nazirliyi və Azad Azərbaycan Teleradio Şirkəti təqdim edir. Gənclər və İdman Nazirliyinin təşəbbüsü ilə və onun dəstəyi ilə məhz Azad Azərbaycan televiziyasında baxırsınız. Bura çox maraqlıdır. Və kimlərin təqdimatında baxırlar? Kimlərin indi biləcəyər. Mən Mətanət. Və mən Zaurun təqdimatında baxırsınız. Və vaxt itirmədən komandaları çağıraq. Komandalar! Paspartu! Bakı! Necəsiz uşaqlar? Əla! Əlasız! Əlasız! Amma heç Kamilaya baxanda deməzdim ki, o əladır. Kamila bizi keçədə. Hər şey əla. Zəndə görürəm, görürəm. Əla, əla və əla. Mənə çox maraqlıdır ki, Kamila belə bir vəziyyətdə öhdəsindən gələ biləcək, yoxsa yox? Biləcəm, əlbəttə. Biləcək, biləcək, biləcək. Biləcəm, mən hələ buralarım qalıb, onları yapışdırmamış, buradan gedə bilmək. Mütləq. Siz necəsiniz uşaqlar? Hər şey yaxşı, superdir. Və məncə biz bərabərik, çünki məndə də biraz... Aaa, sənin də yanında zədələn var. İki komanda da, iki də invalid var. Amma buna baxmayaraq... Paston, siz necəsiz? Yaxşı olun, həm şey yaxşı olun. Mətanə çox diqqətli də onlara qarşı, nədənsə mənim hərdən yadımdan çıxı. Bu oğlanı Bakıya aparacaq. Çıbadana qoyacaq, aparacaq. Uşaqlar, siz necə? Hazırsınız? Hər şey süperdir, üst badan bir qız həmiş olduğu kimi. Üst badan bir qız. O mahnınızdan ötürü çox darıxmışdım. Üst badan bir qız. Sənan gördün. Sənan gördün necə başladı? Və bizim qaliblər də həmişəki kimi, elə qalib kimidir. Elə deyilmi? Əlbəttə ki. Əşk olsun. Hər iki komandadan möhtəşəm oyun gözləyirik. Çünki qarşıda çox böyük, gərgin bir mübarizə gözləyə bilər sizi. Odur ki, diqqətli, ağıllı, cəsur, güclü olmaq lazımdır. Elə isə Azərbaycan adına... Azərbaycan! Yaşasın Azərbaycan! Start veririk ilk yarışmamıza. Kim gedəcək sizdən, kim gedəcək bizdən? Hoppa, mağından. Bilinir ki, Fərid gedəcək. Mən isə Fəridin qarşısına ancaq Nərgizi çıxardım. Olmasa bu invalidi verir, dəmə? Mən gedərəm, bura bilə verir. Elə isə uşaqlar getsin hazırlaşmağa. Gedə bilər. Paston, apar uşaqları hazırlaşsınlar. Və məqam gəldi, çatdı. Məsələ bula.
Müsilabul! Bum! Dön! Paspartu! Gettik! Uşaqlar çox çətin bir vəziyyətdədir. İcazə versəniz, mən gedərdim onların yanına. Buyur, buyur. Silver play. Ay, ay, ay. Sensasiyada. Can, sənə qurban olaram, bu sınmaz. Ürəyəm ağrıdı, yələm. Qucaqladığınız taxta sizin həyatınız üçün çox vacib olan bir taxtadır. Və bu dirəyin üstlərində görürsünüz ki, deşiklər var. Sizin üstünüzdə isə çivlər var. O çivləri, deşikləri taxa-taxa yuxarı qalxmağınız vacibdir. Bəli. Və lap yuxarıda gördüyünüz kimi qəşəng bir açar var, hansı ki bu açar sizə çox lazımdır. Hazırsınız? Bəli. Nərgiz, hazırsan? Hazıram. 3, 2, 1, getdiniz! Fərid, dırmaşır! Fərid, Fərid, Fərid! Nərgiz, bravo! Nərgiz, az qalır, az qalır! Mənə gəlir ki, çox aralı takıları onları otaqlar. Aaa, nə düşdür? Mən qalxa bilmirəm, Jüri. Hara gedir Fərin? Nəyi hara taxmaq lazım qalq? Uşaqlar, Nərgiz, davam eləyə bilərsiniz, davam eləyirsiniz. Aha. Ah! Saxla, saxla özünü. Aha, ayağını dur. Sən bacaracaqsan. Başqa bir şey veririz də bizə. Çox çətindir o. Başqa bir şey veririz bizə. Gəl göstər, Nərgiz. Nə gəl göstəri? Mənə elə gəlir ki, sən bacaracaqsan, Nərgiz. Məncə, taxtadan daha yapışsan daha yaxşı olar. Çantanızda qalmayıb çivlər. Çantanızda qalmayıb. Var. Hə? Düş aşk. Nərgiz, bax. Bax, gördün, özün üçün pirəkən düzəltdin artıq. Və yenidən. Gəl göstərirsən. Yox, bax, burada. Çətindir. Deşik yoxdur ki. Mən əli ayağımı salım. Bacaracaqsan, qalx. Davam elə. Nərgiz. Nərgiz, bacaracaqsan sən. Bax, görürsən, malınır. Hə, Nərgiz! Və Nərgiz, sən ancaq özünə cavab deyirsən, bunu bil. Deşiyə, hər dəliyə onun taxsını gelirsən. Amma hər dəliyə qalır, hər... Var, olacaq və sən qalxacaqsan. Bir dənə bu yeri keçsən, qalxacaqsan, Nərgiz. Nərgiz, bizi eşidirsən! Aşkım! Fərid, sənlik deyil, qıza gəlmiyor. Biraz da qaldırsan ayağını. Ups! O, oca düzgün deyil də, ayaqqablarını çıxarmaq düzgün. Oca cigallıq edir. Cigallıq. Bacaracaqsan, Nərgiz, bacaracaqsan. Sənin bu ağlına gəldisə, ən azı onu da bacaracaqsan. Zərbə! Nərgiz, təəssüf eləyirəm ki... Şöyə partladı. Vaxtınız bitdi, uşaqlar. Ayaqqablarını çıxartdın, amma vaxt bitdi. Təəssüf eləyirəm. Vaxt bitdi. Hər halda cəhd göstərdilər. Aferin Zar, çox gözəl, çox gözəl idi. Biz sənə necə deyərəm, azar keçdiyirdik. Mən açarım əvəzlərsə iki dənə ayaqqabı gətirdim, uşaqlar. İstifadə edə bilərsiniz. Zar, çətin idi qalır. Heç bir komanda açarı qazana bilmədi. Paspartu, neçə açarımız oldu?
Bəlkə var, heç nə yoxdur. Bəs biz Fərid kimi gözləmirdik. Baston bizim də çağımız yoxdur. Getdi uşaqlar, getdik, getdik. Heç kim arzulamıram ki, kiminsə qolu bax bura keçsin, amma bu da maraqlıdır, bu da olmalıdır və kimin, kimi, gəl. Hə, Nanəni doğrudan da çox maraqlı bir oyun gözləyir və onun qandallayacaq, hara gedəcək, o artıq özü öz ağlı ilə istiqamətləndirəcək ki, boruları keçə, bizə mütləq açar lazımdır. Ümumiyyətlə, mən sahibimə azadlığı çox sevirəm. Mən əminəm ki, hər cəhd edəcəm ki, mən o azadlığa çıxım. Çünki ümumiyyətlə, belə qandallayacaq. Mütləq. Biz sənə ümid edirik, çünki heç bir komandada hələ ki, bir simlə eləyən olmayıb ki, açarım. Mütləq bizə açar lazımdır. Biz sənə ümid edirik. Hə, Nanə, gəl. Səni möhtəşəm bir oyun gözləyir. Biz inanırıq, ay Allah, o qədər də incədir ki, elə bir sınacaq əlimdə bu dəqiqə. Amma biz sənin o nazik biləngənə ümid edirik ki, yaxşı olacaq. Aha. Yaxşısan? Bəli. Özünü yaxşı hiss edirsən? Azadlığa çıxmaq istəyirəm və ona görə də tez çıxacam. Bizi açar lazımdır. Bizə maraqlı deyilsən, oradan çıxdın ya, yox. Elə isə start verəcəm. 1, 2, 3. Getdin, Nanə. Maşallah, gedir. Get. Bursa ilə, kömək ilə yine. Kömək ilə, ayala, super, aha. Nanə, biz sənə ümid edirik. Yuxarı. Aşağı. Bir də aşağı. Aç, boltu. Afərin, Nanə. Vaxtı var, çox var. Get. Ayala. Necə gözəl otaqdır, siz hələ ona baxın. Gəl, Nanə, biz sən ümid edirik. Yo, Fırat. Adı sən. Ayının dostusun yoxsa? Yox, sadəcə hər iki komanda pərəstiş edirəm. Çünki ilk öncə biz dostlarıq. Mən Fəridə pərəstiş edirəm. Bütün maniələri keçəcəksən, ümid edirik. Get. Vaxtı var da çox var, heç narahat olma. Bizə açar lazımdır. Get. Siftə ilə var. Əla, Nanə. Get. Oradakı şarla. Onun şortusunun rəngi, görün necə gözəl bir-birinə uyğun gəlirdi. Keçir, əla. Qala bilməz çünki sarı alacaq. Çünki çox qalıb ələ olur. Zirək ol, Nanə. Biraz zirəngi ol. Zirək ol biraz. Biraz cəld tərpən, Nanə. Biraz cəld tərpən. Cəld ol. Deyirdi. Al, çox qalma. Ay, maladiyyət. Keçdin, super. Aha, biraz cəld. Ələ. Diqqətlə bax. Əla, Nanışqa. Super, əla. Keçdin oradan, davay. Biraz diqqət ol. Afərin. Vaxtın var, davay. Gəl. Borular da bitmək bilmir. Aha. Super. Aha. Əla. Vaxtın var, tez. Nanə, biraz tez. Nanə, gəldə o, vaxtın azalır. Vaxtın azalır, tez, Nanə. Nanışqı tez. Aha, qorxma. Aç. O buzdur, davay, aç. Gəl. Al. Tələs, Nanışqı, yoxsa orada qalacaq. Tez, aç. Aha. Aha, əla, narahat olma. Davay, gəl. Vaxt da daralır. Dev yoxdur, davay. Ay, maladiyyət. Keçdir. Davay. Vaxt daralır uşaqlar. Tez. Vaxt daraldı, çür. Qayıtmağı çatdırəməz orada. Ay, vay. Çox heyif. Çatdı. Yox, pis olsan rəqiblər. Biz sarı vərəqi aldıq Miss Elibildən. Ne qalmasın sesilə? Heyif. Nanə, çıx. Ay, buyursun, Müsir Löböl gətirsin bizim qızımızı görək. Nanə iki almış, şagirdə oxşuyur. Nanə çətin idi, hə? Ooo,
gör nə elədi kızı. Yo, o qədər çətin deyil, sadəcə olaraq bu... Bu sənə mani oldu, bu çirk. Nə çətinlik sənə yaratdı orada. Bax, sən çox yaxşı gəlirdin. Çox yaxşı idi, hər şey. Sadəcə o yenə də aşağıda biraz, bunda biraz sızaqlıqlamanda vaxt itirdim. Hə, bu... Xəzər dənizimizdə neft bizi belə deyək də... Bizim neftimizdən gözəliyi gəlir. Eybi yoxdur, bizi hələ irəlidə çox oyunlar gözləyir. Hə, paspartu, bizim neçə açarımız var? Heç nə, elə isə getdi. Uşaqlar, bizim bir mahnımız var idi, yaddan çıxıb o deyəsən. Üç badan bir qız, üç badan bir qız, üç badan bir qız, üç badan bir qız. Şahin, sən süpersən, Allacaq Eldar, sən möhtəşəmsən, Nərgiz, süpersən, Sənan. Bir ağın işləməsə də hər şeyi aladın. Hər şey süper. Süpersin. Mən bura çox cəld, çevik, güclü bir insanı göndərmək istəyirəm. Bu... Nərgizdə. Bu... Eldar, təbii ki, sən deyilsən. Bu Şahindir. Şahin, içərdə çoxlu kisələr var. Bilirsən, o kisələr torun içərisindədir. Sən orada qırmızı qutu var o kisələrin içərisində. İndi dostların sənə məsləhət verəcəklər, nə etmək lazımdır. Birinci adı çıxaracaqsan, sonra ada uyğun. Bir-bir tapıb, çıxarda və sonuncu, üçüncü də artıq sən nəyi tapacaqsan, onu görəcəksən. Aydındır. Hər şey qaydasındadır. Hər şey əlandır. Hər şey sən nəyətdir. Uğurlu! Üç badan bir qız, üç badan bir qız. Bravo! Üç badan bir qız. Eşk olsun sənə. Üç, iki, bir, pastor! İki! Birinci hamısını məsləhət verin, məsləhət verin. Çıxar, Çıxardı, çıxardı, onu çıxardı. Ayağın altında, ayağın altında. Ayağın altında, ayağın altında. Görürsün lən? Çox, yaxşı, yaxşı. Gördüm. O sonra rahat olacaq, təzən qayıt var, düz eləyir, düz eləyir. Hələ, vaxta var, vaxta var, rahat, rahat. Çıxardı, aç o, aç o. Miami, Miami tapın. Siz baxın uşaqlar. Miami. İçəridədir bəlkə. Miami tapın. Miami, buradan görsən mi? Hə, o, istəyirsən çıx. Bəlkə içəridədir, baxın, içəridədir, baxın. Sən atanda bax üstünə. Bəlkə yerdədir. Atanda, atanda bax üstünə. Görsən mi? Bəlkə atdıqların üstünə baxsın. Bəlkə çöldəkilərə baxsın, çıxsın bəlkə baxsın. Çıx bax da. Çıx bax, çöldəkilərdir bəlkə. Bəlkə var orada, çıx bax. Miami, Miami, çöldəkilər. Çıx, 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 çıx. Gəl sənin solunda, diagonal solunda. Gəl, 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 gəl. Yo, yo, orsi tərəfə. Sol, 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 sol. Qabağa, qabağa, qabağa. Ondan sonra birini... Cəld ol, cəld! Bombay, Bombay! Bombay, Bombay! Hə, Miami bir tərəfə at. Bombay! Bombay! Bombay, görsən mi heç? Çalda da bak, yox, deyil, deyil, deyil. Tez, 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 Biraz tez uşaqlar. Gel, gel, gel! Meksika, Meksika City! Meksika çöldədir, bana yaxşı ki, yaxşı ki, yaxşı ki, yaxşı ki, yaxşı ki, yaxşı ki, arxa baba. Bək arxadadır, haradasa. Meksika City! Bilirəm, bana da yaxşı olmalıdır, biraz cəld olmalıdır, vaxt azdır. Tələstirməyin, hələ biraz tələstirin, biraz da cəld olsun. Çöldədir, Meksika, bir atmışdın bayraq. Çöldə! Bir atmışdın bayraq. Çıx, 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 çıx! Çıx, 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 çıx,
Çok güzel. Çok güzel. Bravo. Bravo. Çok ağır mərhələydi. Çok ağır mərhələydi. Aferin Şahin. Çok süper oynadın Şahin. Doğrudan süper idi. Neyse mani olan bir şey vardı içeride yoksa çok, her şey... Yok mani olan yok usta. O kiseler ağır idi. Hem ağır idi hem de çoktu. Dehşet çoktu şeyler. Ben kiseler çoktu, ülkeler çoktu, adam çaşbaş kalır. Hamısı eyni cürə yazılıq diye adam. Ama bir tane kisen kalmıştı en sonda. Meksikanı görürdün sen ha, çıkana yakın şöyle. Meksikanı siz dediniz de daha. Ev yok, ev yok. Uşaklar süpersiniz, böyle de devam edeceğiz. Bundan da yakışı olacak, yakışı olacak. Çok anılar var. Üç badan bir kız, üç badan bir kız, üç badan bir kız. Gitti. Gitti uşaklar, gitti gitti. Şey olmamıştı ki heç bir komandada bir dənə də olsun açar yoxdu bu nə olan şeydi ha? Nə dedik? Yəqin ki biz qazanacağıq. Kim gedəcək növbəti oyuna? Məncə Kamila. Kamila. Tanmırsınız hələ Kamilanı göndərsiniz bu cür əziyyətdə. Kamila, ayaq, qol, çənə. Biz sənə inanırıq çünki sənin iti gözlərin, zəkan və hissiyatın bizə lazımdır ki, yəqin ki onları zədələməmsən, eləmi? Deməli, daxil olursan bu otağa, qaranlıq otaq olacaq, sənin qarşında qutular olacaq. Bir-bir tez-tez yoxlayırsan ki, hansında açar var. Biz sənə ümid edirik. Biz tilsimi qırmalıyıq, açar əldə etməliyik. Sənə uğurlar, bax ha, əl ayağını sındırma, yaxşı? Elə isə start verirəm oyuna, Kamilla gedir. 1-2-3 başladı. Uğurlar Kamilla. Şanlı baldır, şanlı. Bir ələ qalmışdı o da batıb. Yağız harbisi axırdadır. Yaba tez tezdi. İki əli, bəzi baxsan qama. İki əli, əli yazı. Bir əlim. Yaba tez, qamışqa, qamışqa, yaba tez, gəl. Aaa, xəstəli gəl. Yox, qamadım, aferin sənə, aferin. Aferin. Yoxdur. Ay, sabah belə, bayaqda bunu deyirdim sənə. Aha, əla, əla. Açan çıxmalıdır da o çarda, çarda çıxmalıdır. Bizdə bir tane sarı kart var. Aha. Uşaqlar yaddan çıxardın, Kamilanı çək. Bıracaq, bıracaq, bıracaq. Sən bacarmazdın. Bacarardın. Ama kızlar ki qorxurlar sıçanlardan, sıçollardan. Təkcə kızlar qorxur sıçanlar. Bıracaq. Aha, bıracaq, bıracaq, bıracaq. Gəl də ol. Rəng bərək oldu əllərə, ayaqları. Allah, Allah. Gülmək lazım deyil uşaqlar, bizim açarımız. Lazımdır. Kamilla! Kamilla, sənə afərin yaralı, yaralı barmağınla sən yarattın. Nə hiss edirdin? Oyla çıxartdın, boyla çıxartdın. Kamilla, hərdən qışqırırdın, nədən qorxurdun orada? Heç bilmirəm, orada nəsə çıxdı. Nəsə çıxmadı. Açar çıxdı, açar. Bizim neçə açarımız oldu? Yox, sənin yaşlı əllərin də gözəldir. Çünki Kamilla orada yarışanda biz artıq elə bildik ki, hamımız svitofor oxşuyurdu, sarı, yaşıl, qırmızı, hər rəng var idi.
Hə, bizi təbrik eləyin də. Təbrik eləyin. Biz sizi təbrik elədik burdan ki, Əhsən biri açarı qazandınız. Hə, və növbəti açarı qazanmaq üçün mən məsləhət görürəm və yaxud da təklif edirəm ki, müdrikin yanına yollanaq. Mütləq. Və mən müdrikin yanına çox ağıllı görsənməyə çalışan Sənanı göndərmək istəyirəm. Valla o sizdə ağıllı görsənməyə çalışır, amma bizim qızımız elə həmişə ağıllıdır, nanəni göndərirəm məndə. Sənan. Açarsız qayıt. Açarsız qayıtma. Qayıtmayın. Nanə ümit edirik sənə. Batareykasız qayıtma. Siz həftələrlə artıq bu oyunu baxmışsınız və bu artıq oyun sizin həyat tərzinizdə çevrilib. Həqiqətən də mənə də maraqlıdır. Baxma ki, bu oyunların yuxarısındayam, bu nöqtədən də bu oyun mənə çox maraqlı görülür. Elə indi suala cavab verən insanları görürəm. Bunlar da ATV kanalının yüzləri, ATV kanalının çox məşhur aparıcılarıdır. Xoş görmüşük sizi. Siz artıq ikiniz də burada olmuşsunuz. İki həmkar. Uğurlar olsun. Üç həmkar. Mən ancaq onu deyirəm ki, sualı axıra qədər dinləyin ki, düşünmək sizə asan olsun. Olur? Sualı verirəm. Sözü üzə deyən olmasa da, ona da qırmızı deyirlər. Hələ o tam araşdırılmayıb. O bizim başımızın üstündədir. Qırmızı, başımızın üstündə. Göy deyil, amma göydədir. Nərd oyununda da ona rast gəlinir. Onun şokoladı da olur. Mars. Göydə Mars, nərddə Mars. Bravo! Bravo! Nani xanım, mən... Bilmirdi. Gözəl həmkarımdan üstə gəlir. Mənə deyər ki, siz həqiqətən də halal bu açarı qazandınız. Nani xanım, sizə də uğurlar arzu edirik. Mənə deyər ki, məğlub olmağı, bacarmaq, elə qalib olmaq qədərdir. Təşəkkür edirik, çox sağ olun. ATV kanalında Azərbaycana yayımlanan Ford Bayar oyununu izləyin. Gələn həftə final olacaq. Amma mənə elə gəlir ki, bu oyun heç zaman bitməyəcək. Çünki artıq biz bu oyunun içindəyik. Uşaqlar, bağışlayın. Mənim bu oyunda ən çox dəstəklərdiyim sənə. Ay, sənin ağıllı beynini öpüm mü, Nanıçka? Aferin, aferin sənə. Nane, gəl görün bura, Nane, gəl. Nane. Birinci, axırıncı dəfə olsun ki, sən ora gedirsən. 100%. Orxan bəlim, sağ olun. Və əslində, mən Sənanı burdan yolan salanda bir cümlə işlətdim. Hər zaman ağıllı görsənməyə çalışan, bu göz qaytarmaq üçün idi. Mən Sənanın ağlına bələdəm və mən əmin edim ki, Sənan bura açarla qayıdacaq. Beləliklə, Paston, neçə açarımız var? Paspartu bizim, neçə açarımız var? Bir açarımız var. Elə isə getdik. Getdik, Paston. Uşaqlar, getdik. Möhtəşəm bir yerdir uşaqlar. Bizim ağıllımız Sənan, ağıllımız Sənan. Eşq olsun, gördüyünüz taxta parçasıdır və üzərində nümunə var. Yəni bunu anladanda, üçü sağda, biri ortada və yaxud da ki, ikisi yuxarda, biri aşağıda. Bax, bunları deyəcəksiniz. Şüşələrin içərisində əlini salıb, sıralamayla, Şahin, yəni bunu deyəcəksiniz. Və uşaqlar isə ona uyğun kodu burada biləcəklər. Məsələn, sıfırdırsa, həmən sıfırı götürəcəklər. Məsələn, sən dediyin işarə 4-ə uyğundursa, 4 rəqəmini götürəcəklər. 6-ya uyğundursa, 6-ya 6-nı götürəcəklər və bura yerləşdirib taxacaqsınız. Fərqi yoxdur hansını hara qoymaq. Taxacaqsınız, əsas odur ki, düz şarları götürəsiniz. Taxacaqsınız və həmən açarı əldə eləyəcəksiniz. Aydındır, Şahin? Aydındır.
Gəl yanıma. Gəl yanıma, gəl yanıma. Şahin, orada ilanlar var, qurbağalar var, çərtgələr var. Buna görə də mən ora səni göndərmirəm. Mən ora... Eldar! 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 Üç. Uğurlar. İki. Bir. Gəttin! Baxırıq. Əsas orada dəyib. Ooo, nə gözəldirlər bunlar. Uşaqlar, diqqətli qulasın. Biri solda. İkisi sağda, yuxardan aşağıdan. Deyəsən, 9-dur. Yuxardan aşağıdan. Bir, iki, sol. Bizi qorxandı ya. Biri solda, ikisi sağda, yuxardan aşağıdan. 9-dur. 9-u götürürsünüz, taxa bilərsiniz. Fərqi yoxdur, qarəsiniz. Fərqi yoxdur, fərqi yoxdur uşaqlar. Aha. Aha. Fərqi yoxdur, saxlayın, sonra onları qoyandan sonra baxın. İkincisini elə başa düşmürəm. Biraz tərifə tərini. Onu üçə keçsin, sən sonra keçərsin. Sakin. Burada biri sol, biri solda yuxarda, biri isə sağda, ortada. Solda yuxarda, sağda, ortada. Aşağıda olar, aşağıda olar. İki dənədir cəmi, onda odur. İki dənədirsə, onda cəmi odur. Aşağıda olar. İki dənədir cəmi, iki dənədir. Hə, iki dənədir. Sol, sol. Onda birdir. Növbəti, tələsdirək. Oy, qurbağalara bax, necə gözələr. İkisi solda, yuxarda. Aha. Çəkilin də. Biri sağda. Aşağda. Yo, ortada. Yo, bir dəqiqə. Hə, biri, ikisi solda. Aha. Yuxarı, orta. Aha. İkincisi isə sağda, orta, aşağı. İki. Aşağı. Və örtürsüz uşaqlar. Gördünüz? Bir dənə gözlə, gözlə. Gözləyirik. Gözlə çıxma. Dedim axı onu açılmadı. Təzdən yoxlaya bilər yoxsa? Yox, çağıraq gəlsin. Yox, qayıt, qayıt. Çağıraq gəlsin. Dedim axı birinci. Sol, birinci sol dedi o, bizə sağ götürdü, biz 9-u götürdü. Səhv aldınız, hansını? Necə, nə oldu? Əlad uşaqlar hər şey. Alınmasa da, sənə orada ən çox təhlükəli gələn nə idi o bağlar? Heç nə, heç nə təhlükəli yox idi. Baxırıq, harada səhvimiz var. Aha. Üç. Hə, dedim 9-dur da sizə. 9-u götürmüşük. Bu neçədir? 10 da dedim. 4. 8-dir bu. Yox, bu da Eldar. Eldar, sən burada 10-da dedin. 5-i verdin. Yox, yox, dedim 2-si yuxarıda, ortada. Yox, biz 5-i götürdük, 5-i verdik. Sən səhv başa saldın bizə. Amma hər şey əladı, Eldar! Əsas odur, sən ilanlara toxunmusan, qurbağalara. Qaçın da! Çəkilin, çəkilin. Eldar möhtəşəm idi. Üç badam, bir, göz! Eşk olsun, Pascal, necə açarımız var? Ruhdan düşmürük, davam edirik uşaqlar, getdik! Qızışır, amma qızışanda insana nə lazım olur? Su tökürsən başıma, hər şey soyur. İndi bunu kim edəcək? Fərid edəcək. Fərid, artıq istilik də qalxıb. Sənə mütləq bir vedrə, iki vedrə, bəlkə də 5 vedrə su lazımdır ki, başa çəkəsən. Amma bizə açar lazımdır, sən anlayırsan. Anlayırım. Anlayırsan. Vedrələr də, ha? Artıq özün bilirsən nə baş verəcək orada. Bəli, bəli. Elə isə vaxt itirmədən start veririk. Bir, iki, üç. Gəl. Qalq, yuxarı, tez. Qalq. Yox, tərsinə. Abelə, əla. Yuxarı, vedrə. Əla, bəli. Hə, ora. Sən bu işin bilərisən.
Bedir əmi. Ay, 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 ay. Şahıl şöhrələri kənara at. Ay, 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 ay. Əla. Əla, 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 əla. Bedirələri qırağa, qırağa. Bedirələri qırağa, qırağa. Əla, əla. Bedirələri qırağa, əla. Ümel günümde yoksa ben daha pisiydim. Çok yakışıydım. Bunu töksün, geri töksün, çöksün o. Ferit, çalış içerisine tök, geri kırağa tutma. Ya, tutma o bedir, tutma da. Boştu o. Evet, teresme. Allah, ne bedir? Suyu tök içine, tök, tök, tök. İçine, içine. Ay, az kalıp. Az kalıp, içine. Romantiz. İçine, ayla, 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 ayla. Az kalıp, az kalıp. Aferin, aferin. İki tane bedir, iki bedir. Boşum getirme, dolusu götür de. Boşaldın yere, yere boşaldın. Ay, sağ ol. Çok az, az kalıp, az kalıp, az kalıp. Çalış boşaltma, çalış boşaltma. Yere koçma verdin hani suyu. Suyu verdin. Su bardı. Suyu verdin. Su bardı. Yere koçma. Yere tek. Yere tekme çalış. Yere koçma. Ferit, sular boşaltmadı, ay sağ ol. Ne olur bunu rahat götür de. Ferit, bunu rahat götür de. Ay Ferit. Ben dedim ki o çimmeyi istiyor aga. Öyle böyle değil mi? Yaxşı hamam təşkil eləyərdin. Həmişə təmizliyində Fərid. Nə sənə mani olurdu? Bütün vedrələri tökdün başıma. Biz isə ora qurğunun içinə deyirdik tök. Manişilik yalnız eskalatorun sürəti tez artırılmır. Bura sənin üçün Bakı metrosu deyil ki eskalatorun sürətini azaldaq, çoxaldaq. Bura Ford Bayardır. Bura çox maraqlıdır. Həə, neçə açarımız oldu bizim? Göz vurmaya mələ getdi. Getdi. Aferin Kamilə. Mən başa düşdüm Kamilə nəyə görə. Kamilə. Əslində... Diqqət məndə olsun. Ay! İncidirik. Və Nərgizlə də? Mənim. Onda bu qısıyla. Əslində bu yarışmada həmişə qolu güclü insanlar özünü sınıyır. Bu dəfə isə mən ora Nərgizi göndərəcəm. Əlizə dəlidir, Əlizə dəlidir. Və Nərgiz bununla sübut eləyəcək ki, o boksçulardan heç də geri qalmır. Hə, Nərgiz? Mən sübut edərdim, amma mənim, yəni... Mən səni göndərirəm, mən səni inanıram. Güvənirəm sənə. Biz hamımız, biz hamımız səsini inanırıq. Sən bacaracaqsan, sənin bacarmadığın bir şey yox. Bircə dənə bu qalmışdı. Nərgiz, orada... Qaçan döşəmə var, çıxırsan onun üzərinə, o bir balaca ring təəssüratı yaradır və sənin qarşında qəşəng, bax, belə bir boks armudu var və başlayırsan onu yeməyə. Əslində, böyük əmiyyət eləyər. Və başlayırsan onu, orada qarşıda görəcəksən, ulduzlu bir dəmir var. Ona vurduqca, o ona dəyəcək və açar yavaş-yavaş yuxarı qalxacaq və maksimum dərəcədə qalxdıqca tez açarı götürüb çıxırsan. Əlcəyi çıxartmaq yadından çıxmasın, çünki açarı belə götürə bilməzsən. Hazırsan? Oldu.
Nərgiz. Kuh! Bilmiyorum, buram burada. Möhkəm vurmaq lazımdır, Nərgiz. Bir dəyəm, bəlkü vurur. Hazırsınız uşaqlar? Bana yadına sağ ol, bir əlindən sağ ol. Üç! Sonra məni qınamayın ki, Nərgizi niyə ora göndərdin? Nərgiz kişi qeyrətdə donunu qazanacaq. Üç, iki, bir, getdik! O bacaracaq. Məncə o bacaracaq. Ehtiyatdır, ehtiyatdır. Söz, davar. Tut bir əlindən tut kanattan. Bir əlindən tut kanattan. Bir əlindən gəl, kanattan. Vur ona. Hə, bir əlindən tut. Bir əlindən tut, tut Aysa, vur. Aysa, elə, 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 elə. Onluq deyil. Aha, niyə onluq deyil? Aysa, bir əlindən. Aslında düz eləmir, dayanmamalıdır. Düz eləmir, olmazsam. Bəlkə. Bəlkə də çıxı var, yəni. Ayşə, bir əndə, fır, fır. Bilmirəm onu. Nəqiz, düş aşağı, qaça qaça olmalı. Əlini saxlasın orada. Əlini saxla, qaça qaça elə. Əlini saxla. Əlini saxla, Ayşə. Vur, vur, vur. Bir adımlarla da keləsin. Bir adımlarla, bir adımlarla. Qışıqanlıq eləyəcəyik. Qaçmalısın, qaçmalıdır, qaçmalıdır. Eləyəməyəcək, eləyəməyəcək. Gizli saxlayacaq. Bab elə. Hə, daha tez qaç. Çox şirətli gözləyək. Qaçmasam olmaz. Aha, qaçmaq lazımdır, olmaz belə. Qaçmaq lazımdır, nə giz? Düş bir qalqanın üstünə qaçmaq lazımdır. Axı, qaça bilmirəm. Qaçacaq, bir adımlarla. Tez, daha tez qaç. Ah! Qaçacaq, qaçacaq, qaçacaq. Vuracaq, vuracaq, bacaracaq o. Bacaracaqsan, qaçmaq lazımdır. Nərgiz, dayanmaq olmaz, qaçmaq lazımdır. Olmaz. Qaç, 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 qaç. Nərgiz, hər şey çox gözəl alınır, Nərgiz, qaç. Abela, abela, elə vur. Top bu yazıq. Bir də vursa düşəcək. Bir dənə vur. Top indi bu qaydı vuracaq o da. Bir dənə vur. Yuxarıdan vurma, ortada vur. Qaç, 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 qaç. Gəlsin. Gəl, gəl, çıx, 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 çıx. Ay! Ay Allah. Diye bu kız, bu kız sağ salama çıkmayacak. Çıx, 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 tez ol. Çıx, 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 tez ol. Çıx. Amma sənə çox yaraşır da, sən gələk boksçu olardın, Nərgiz. Qolların maşallah. Nə üçün, nə? Birinci, getdiyim yerdən sonra, orada ələ çox güçlürdü. Həqiqədən qollarım ağrıdırdı. Gücüm yox idi hətta vurmağa. Maşallah, amma sən... O müsabiqədə kəşf eləmişdik. Maşallah, sən güclüsən. Neçə açarımız var, Paston? Bir açarımız var. Üç badan bir qız, üç badan bir qız, üç badan bir qız. Bravo! Getdi uşaqlar. Kim gözləyir? Kim? Mən gözləyirəm. Mən sonra getsəydim, əmin idim ki, boksu mütləq eləyərdim. Sən supersən, Fərid. Mən səni çox istəyirəm, həqiqətən. Nərgiz. Çox pozitiv aldım, mən həyatımda... Yaxşısan. O qədər yox. Üç kişi qala-qala, bir qızı göndərdi sonra. Bizdə hamısı kişi qeyrətlidir. Üç kişi qala-qala. Bir qızı göndərdiniz ora. Sən artıq şeir yaz. Şeir yaz. Mətənət, bu səndə çox yaxşı alınır. Üç badam qala-qala. Qızı yaxşı alınır. Növbəti yarışma burada olacaq. Mən bura Şahini göndərəcəm. Şahini? Bəli. Şahini də mən göndərəm. Mən də bizim bir... Necə deyim? Çox güclü, Fərhad güclü bir Fərhadımız var. Eşq olsun. Eşq oldu Fərhad. Şahin bravo. Fərhad. İki idmançı. Fərhadın əslində ayağı çox rahatdır, çox yüngüldür və inanıram ki, bir dənə də açarı gətirəcək. Mütləq. Mənim ayaqlarım çox, yəni... Ağırdır. Zarba, uşaqları nə oyun gözləyir? Uşaqları burada, uşaqlar göydən
4. Yəni ikisi sənin, ikisi sənin olmaqla ip asılıb və orada ayaq yerləri var. Və göydənsə asılqanlar var. Və siz o asılqanları ayaqlarınızla bir-bir asa-asa aparacaqsınız sonuna qədər, açar, axırda sizi gözləyir. Sizə inanıram. Hazırsınız? Keçin yerlərinizi alın. Hazır olanda bizə söyləyin. Keçin yerlərinizi alın uşaqlar. Uşaqlar, hazırsınız? 3, 2, 1, getdiniz. Fərhad. Fərhad. Tələsmə Fərhad, diqqətlə bax. Ayaqları çıxartmadım. Ay, maliyyə. Məsləhətlərinizi verə bilərsiniz. Fərhadi, Şahin, uduz, uduz. Fərhad. Şahin, davar, uduz, uduz aşağıdır. Bu oyun Şahin idi, mərzə gələrəm. Şahin, uduz, baş verirdi. Əslində qıraqdan baxanda çox belə asan görsən. Yo, yo, bilirik. Çox. Amma həqiqətən çox çətindir. Qollar bu dəfə Fərhad da təsdiq edir, qollar dağılır. Fərhad nə mane olurdu sənə? Eşit bir ara gördüm ki, Şahinin əlindən tutursan, dartırsan. Haqsızlıq eləmək istəyirdin. Açarı qazanmaq istəyirdin. Amma belə olmaz. Burada açarı qazanmaq üçün irəli gedək lazımdır. Fərhad, boks çətindir bu. Bu çox çətindir. Bu çox çətindir. Eldar. Gəl bura. Eldar, səni burdan növbəti oyuna göndərirəm. Get hazırlaşmağa. Uçacaqsan, Eldar, uçacaqsan. Və bizim pastor neçə açarımız var? İki açarımız var. Bəs bizim paspartu? Bir, elə isə getdi. Amma Fərid və Fərhadı saxlamaq istəyirəm burada. Çünki mətələt getdi, mən sizi növbəti oyuna göndərirəm. Yaxşı? Yaxşı. Getdiniz. Getdi uşaqlar, qaçdı. Rapport Bayard.
Həyatı bura çox maraqlıdır, amma yuxarıda daha maraqlı və həyəcanlı anlar yaşanacaq. Bunu bizə Fəridlə Fərhad yaşanacaq. Çünki bizə mütləq lazımdır ki, axora çatmaq, oradan kodları söyləmək və buradan bizə açarı əldə etmək. Uşaqlar, hazırsınız? Yox, hazır deyilik. Diqqətlə qulaq asın. Ora çatanda Fərhad səni qucaqlayacaq, yəni saxlayacaq. Fərid, sən açacaqsan kodu, söyləyəcəksən və əks istiqamətdə də sən Fərhadı möhkəm saxlayacaqsan, əlbəttə gücün çatsa, Fərhad kodu bizə söyləyəcək və biz də burada şifrələrlə aydın edəcəyik ki, açar bizə qismət olacaq ya yox. Xanım, bəli. Ay Mətanat xanım, bir də sığorta kəməri açsaydılar, əli olardı da. Sən az danış və starta hazır ol. Hayır ki, sığorta kəməri yoxdur. Gəl. Hazırsınız? Keç, keç, keç. Bir, otur, biraz da bağa git. İki, iki yarım, üç. Gəttik. Bismillah. Bismillah. Ehtiyatla. Qorxma, qorxma, qorxma. Bu səhər üçün vedrələr də su daşmaq deyil. Bu padiom etsək, padiom. Qorxma, qorxma. Bu padiom idi, şurada. Qorxma, qorxma, qorxma. Gəl bura, qorxma, həmə mən. Fərhada bax, ancaq Fərhada bax və divara bax. Sö, aşağı heç baxma. Mən dəysəm, mən sizi öldürəcəm. Gəl, qorxma. Gəl bura. Sən yavrumu qoy. Yox, gəl bura, gəl bura, gəl bura. Bizə bir daha başqa zadanı verir. Gəl, gəl, gəl. Az danışana gəl, gəl. Biz gedəcəyik aşağı indi. Mən şey görürəm şey. Get Fərid. Heç bir qol oradan xanımlar keçib. Fərid, vaxt gedir. Get Fərid, get, vaxt gedir. Vaxt gedir, Fərid, get. Sizə nəhlət. Kö başlamışdı ki, təzədən istəyirsən. Davay, davay. Fərid, yaxşı da. Gəl, gəl, gəl. Axşam düşən üçün pazama səni. Fərid, sən qorxaq deyilsən. Sən Fərhadı da yıxarsan, Şahini də yıxarsan, üstəlik əlini də. Gəl, gəl, gəl. Afərin. Başqa şeydir bu. Getdim. İndi tez-tez gedin uşaqlar. Bir atın addımlarınızı. Bir. Bir, iki. Fərid. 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 Çünki Fərhad Fərhaddır. Fərid. Fərid. Afərin. Alındı Fərid, alındı. Gedin, gedin hələ. Fərhad. Fərid. Paspartu, sən çıxa bilərdin ora. Biz ikimiz elə yaxşı çıxardıq ki ora. Fərid, biraz biz dayan. Dayana bilməz, çünki özündə deyil, bilmir necə dayanıb bir dəqiqə. Aşağı baxma, Fərhada baxancaq və dik dayan. Fərid, çox əyilmisən sən. Sən elə ağırlıq eləyirsən Fərhada. Fərid o, Fərid o, Fərid o. Az qalıb, çox az qalıb. Aferin sizə. Fərid, əla, əla. Bir az burası dik dayansan, yaxşı olar. Fərid, Fərid. Bir az qaldı. Çox az, bax, iki addım və siz oradasınız. Aha, əla, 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 çatırsınız, çox-çox az qalıb. Kəmərini saxlasın. Çox az qalıb, əla. Belini bükməsə tez gedər, belini bükmə, daha öyrəşdə. O belini bükür, Fərhada çox ağırlıq verir. Hə, dik dayan, belini bükmə, düz ged. Nə qalıb? Afərin, az qalıb. Əla, əla. Az qalıb. Fərhad, sən artıq götürə bilərsən, Fərhad, götür tez demənə. Aha. Fərid, sən dombalaq açacaqsan, dik dayan. Aç onu, aç, aç. Dart o şarı, şarı dart. Hə. Bir, iki, nöqtə, nöqtə. Bir, iki... İki, nöqtə, nöqtə. Nöqtə, nöqtə, əla. Haydi Fərid deyə Allah. Tələsmə. Ay, aha. Tələsmə. Əla, əla. Yetdi, dörd, yetdi, dörd. Yetdi, dörd. Bir, iki, yetdi, dörd. Tez eləyin, açılacı yanacaq yoxsa. Aha. Bir, iki. Hə. Fərhad, necə özünü hiss edirsən? Əla. Sakit durun. Açar var. Əla. Mən bilməzdim. Fərid belə qorxaqdır. Fərid, sağsan? Sağdır, sağdır. Axırı gətirdin bunu bu tərəflərə. Onda görmüşsün Məsanat xanım. Fərid çox əsəbidir. Çox çatırlar. Eybi yoxdur, qoyurlar hazırlaşsınlar. Fərid özündə deyil. Paspartu bizim artıq neçə açarımız oldu? I love you, fresh people! Uuu, getdi! Çalar, bu çömçələri görəndə nə yadınıza düşür? Boş. Şorbalar yadımıza düşür, götürüb içmək olar.
Amma siz bundan şorba içməyəcəksiniz. Dovğa, şorba, Azərbaycan yada düşdə. Qurban olum ey Azərbaycana, Azərbaycanımıza. Azərbaycan! Yaşasın Azərbaycan, qüdrətli Azərbaycan, eşq olsun Azərbaycanımıza. Bu çömçələri sizə verirəm, bu kolbanı da sənə verirəm. Eldarı isə suya göndərəcəm, quyuya. Eldar, quyuda velosiped görəcəksən. Sən o velosipedi fırladıqca buradan su gələcək, şirin ağzından belə su gələcək. Siz bu suyu doldurub kolbaya tökəcəksiniz. Kolbada isə şifrələr qalxacaq. Şifrələri isə burada yığacaqsınız və açar əldə eləyəcəksiniz. Aydındır? Yəni, o kodlar qalxana qədər siz doldurmalısınız və Eldar da onu fırlatmalıdır. Eldar, hazırsan? Gedəndən sonra baxdırıq. Bəli, bəli. Eldarı yola salırıq. Ged, Eldar. Eldar, bu ki, inanırıq sənə. Aspartu, yola sal Eldarı. Çox sağ ol. Və biz gözləyəcəyik Eldarın ayaqlarını görək birincisi. Hazırsan? Fikirləşirəm ki, hazıram. 3, 2, 1, getdin Eldar. Get ve hesabetin yanlarında. Ne oturma hesabete, Aysa başla. Başla. Tez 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 uşaqlar. Elə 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 elə, bir dənə. Hər gələn bir damcının belə böyük Ayaq, əlinlə tut əsas, dava elə. Bir dənə Eldar. Eldar, bacaracaqsan elə. Suda velosiped. Dava, tut, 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 tut. Elə-elin yerə tökülməsin, bu suyun hər damcısı qiymətlidir. Dava, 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 dava. Su, yata, dava. Əllərini qırağına tut, qırağına tut. Məncə birinci kol bandı. Və gözləyin oradan şar qalxan kimi şifrələri. Dava, dava, tut, tut. Burax, burax onu, burax, burax, burax. Bəlkə deyəsiniz kifayətdir? Kifayətdir. Bəlkə deyəsiniz dayansın artıq, o yazıqdır orada. Eldar! Çıxa bilərsən, Eldar, çıx! Qoy çıxsın yuxarı. Bu ən rahat oldu, hə? Hə, və Eldara da çox şükür. Bizə də burada suya qıraq, yəni arıza o suları rahat tökdük. Rahat demək olmaz bu. Yəni ən azı burada hər suyun bir damlası. Çox qiymətlidir. Açar bizdə də artıq Eldar. Eldar, nə istəyirdin aşağıda, nə baş verirdi? Hər şey çox əlavə, çünki suyu ümumiyyət çıxmışam, çox sevirəm. Beləliklə, bizim neçə açarımız var? Faston. Üç açarımız var. Getdik baston. Gəl uşaqlar, eşq olsun sizə. Çox maraqlı idi. Hara baxırsan? Mən çox uzaqlara baxıram. Hələ mənə bax. Xəzinənin yanına baxıram. Ne güzel yaşırsan. Eşq olsun. Bizim bir qəhrəmanımız ürəkdən almışdı. Gəlin alqışlayaq. Alqışlayaq. Nəqiqə.
həqiqətən də biz tanış olduq. Hoş geldin. Çox gözəl idi. Super idi Eldar. Aferin, aferin. Mən heç bilmirdim sən belə suyun altında da velosiped sürə bilirsən. Aferin sənə, aferin. Və belə deyək ki, bu komandada 3 badan bir qızda 3 açar var. Bizdə də 2-dir. İki qız, 2 oğlan. 2? Təbrik edirəm, Mətanə. Bu çox böyük uğurdur. Həkli olsun sən. Şurada sizi xəzinə gözləyir. Ona görə də siz maksimum dərəcədə çalışmalısınız. Siz əgər onları tam məhv eləmək istəyirsinizsə, siz də çalışmalısınız. Elə deyilsə yox. Mütləq. Üç badan bir qız. Üç badan bir qız. Üç badan bir qız. Üç badan bir qız. Azərbaycan! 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 Can! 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 Əminəm ki, Eldar Bakıya qayıdan kimi 3 badan bir qız mahnısını yazdırıb mən də ona daxil eləyəcək. Mütləq, mütləq. Hamıza klipdə şəkil edəcək. Hamıza, arxada gəl, 3 badan bir qız. Və uşaqlar, gəlin əsas məsələyə gələk. Gördüyünüz kimi burada bir akvaryum var. Akvaryumun üzərində balaca bir sal var. Və burada gördüyünüz, bax belə, ara kəsmələr var. Burada qoyulanı bir komanda üçün, orada qoyulanı bir komanda üçündür. Bir-bir. Hamınız iştirak edəcəksiniz, yaxınlaşacaqsınız bura və bir-bir üst-üstə yığacaqsınız. Kimdə açdı, açar, su da daşdı. Qarşı tərəfində. Qaşdı. Aydındır? Havaya açar verir. Fort Bayar, pələng. Fort Bayarı! Pələng! Alqışlayırıq. Start. Boru kimi üst-üstə yığılmalı. Nancı olan həmşəyə. Təbiklənmə istəyir. Piramidi uşaqı eləyək. Sizin üçün şərait yaradıram ki, yəni, səliqəli qoyun. Səliqəli. Eldar, sən o sudan gəlib ona görə əllərə. Sudan gələn sürməli qız. Nərgiz o... Bicara yay bala. Yaralanmış əli ilə. İndə ayağı da yaralandı. Nanaqa doğmur sələ. Şahin. Davay, battım. Mənə olmayan. İndi gəl. Ehtiyatını səbirin o əyir. Aşırt bunu, taşın canını. Biraz o tərəf, biraz o tərəf. Biz ortasını qoyun, biraz o tərəf, o tərəf, o tərəf. Dayanacaqsın. Davay, gəl külüyə. Gəl, uşaqlar. Sakit ol. O nə deyir onun dilindədir, onu rəyə təmiz. Biz vazgeçəcəm. Dadam! Baba! Məqama çatdıq. Deyəsə, 3 açar sizdədir və paspartu bizim də 3 açarımız deyəsə olur. Hə, neçədir, neçədir? Getdik xəzinə! Çatdıq ən vacib, ən əsas, ən maraqlı, ən həyəcanlı anlardan birinə. Mən heç də həyəcanlanmıram. Çünki eyni səviyyədədirlər. 3 açar onlarda, 3 açar bunlarda. Var gücləri ilə qalır bunlara, qalan 3 açarı əldə etməyə. Mən Kamilaya baxıram. Kamila, sənə qurban olum, Kamila. Çənən, əlin, ayağın. İndi baxanlar sənə belə həyəcanlıdırlar ki, bu qıza nə olub belə? Yəni, qızılı görəndə özünü itirmə, yaxşı.
Çünki Kamila məsələ bayaqları toplayanda bax belə bir vəziyyətə düşdü. Ona görə tələsən, hər birinizə aiddir. Plastırın içinə düşür. Hoşuma gəldi. Yaxşı oynadı. Sən bunlara bax, sən bunlara bax. Monika! Gözəlliyə bax burada. Bələkləri yerinə qov. Məstan. Monika pələngləri yerinə qovana qədər onu söyləyim ki, hər iki tərəfdə demək olar ki, güc bərabərliyi, ağıl bərabərliyi və eyni zamanda açar bərabərliyi var. Üç açar sizdədir, üç açar sizdədir. Qapı açılır. Qapı açılır. Və birazdan siz o bayardların səsini eşidəcəksiniz və hər iki komanda üç açar çıxartmalıdır. Demək olar ki, hər şey bərabərdir. Amma görək, bayardlar da mı bərabər olacaq? Bax bunu, hər halda topladıqdan sonra biləcəyik, bayardlar tökülməyə başlayacaq. Təbii ki, mən Monikaya deyəndə sözləyəm. Monika, pələngin başını çevir. Gözləyirik. Bayardlar tökülsün. Allah'ın aşkına. Üç, iki, bir, start! Biri var. Tez, eyni səviyyədə gedir. İrəlidə də olar. Tez. İkincisi var. İkincisini əldə etdilər. Tez. Götür. Yox, olmaz. Olmaz. Komanda şəklində getməlisən. Olmaz! Olmaz! Qaçdınız! Tökmə yerə, heyifdir. Onlara əziyyət çəkmişsin. Bu istiqanda! Sana! Çox çəkdir, saxla. Sana bax. Yazdığım gəlir əmana. Ayağı ağrıyır. Heç kəs sənin yerində olmaq istəməzsin sən. Halal uşaqlar, siz bunu çox yaxşı bacarırsınız. Əhsən, Kamilla ehtiyatlı ol bizə də. Kamilla ehtiyatlı. Salamat yerin qalmayıb. Ehtiyatlı ol, Kamilla ehtiyatlı ol. Çox şirin. Bizi də kızıl olanda. Ona bak. Koca kapısı. Çanlar! Çanlar, gaydın! Gaydın! Tiz! Aferin. Mən çox həyəcanlandım sizi görəndə. Mənə ən belə yazığım gəldi. Sənanla Kamilaya. Sənan belə gedir Kamiladan. Əminəm ki, bu çox yaddaşınızda qalacaq siz. Buyur, Paspartu Paston. Görək bizim komanda nə qədər bayaq toplaya bildi. Məncə eyni bərabərdə olacaqlar. O da bilər, olmaya da bilər. Hamımız gözümüzü zilliyək tabloya, bir baxaq görək tablo bizə nə göstərəcək. Üçbadan bir qızın qızıllarını hesablayırıq, bayardlarını hesablayırıq. Maşallah, çox olar. Azdır. Məncə çox. Orada qaldı bir qəpik deyirsən, yox?
Son məqamda o qəpiyin də böyük rol ola bilər. Yəni, uşaqla sizi istəyirəm. Sıfır oldu. Təəssüflər olsun. Sataşdı bizə. Həyəcanlandı sənə. Bugünlər sənə hiç baxmaq istəmir. Sənə baxmaq istəmir. Sən elə yuxarı kəndirə çıxandan hiss eləyirdin bugün sənin günündür. Aha, diqqət. Bizi xarab olub. 9 Fərid. Təbrik edirəm. Fərid, sizdir mənə. Təbrik edirəm. Təbrik edirəm. Səmin mi qəlbdən? Səmin mi qəlbdən? Qalib gəlsin. Aferin sizə uşaq. Əsas bu möhtəşəm oyun iştirak. Çok gələş. Həmişə təmizlikdə. Həmişə qızılda. Çox sağ olun bu oyuna görə, çox xoşumuza gəldi, çox xoş, şəxsən mənim çox xoşuma gəldi. Çox sağ olun ki, bizim rəqiblərimiz, bizim dostlarımız bugün siz idiniz. Çox gözəl vaxt keçirdim burada. Təşəkkür edirik. Dostlarımızla oynadıq, həzz aldı oyundan. Təşəkkürümü bildirmək istəyirəm. Təbii ki, ATV kanalına da Gənclər Edman Nazirliyinə almışlarımız. Mütləq. Mən qızıl bayaq toplaya bilməyəcəm, çünki ayağım çox ağrıdı. Həkim də bir qədər balıcı gips bağladı. Amma etirəm ki, bayaqlar tükürəndə görəndə hər şey yadına çıxdı. Ayaq düzəldi bir alım. Nasazam oxuya bilmirəm. Amma hər şey süperdir uşaqlar. Məncə əsas odur ki, qalib gələn Azərbaycanımız olsun. Amma çox çox gözəl oyun keçdi. Mən sizə dərin minnətdarlığımı bildirirəm. Və fürsətdən istifadə edib Gənclər və İdman Nazirliyi ATV kanalına öz dərin minnətdarlığımı bildirirəm. Bizim yaralı Kamillamız. Əli gipsdə olan Kamilla. Bu oyun çox maraqlı və həyəcanlı keçdi. Məndə çox ayağım ağrıyırdı, əlim də ağrıyır. Kağıza baxa bilərsən başqa. Orada mətin var, baxı, biz yandırsan. Hər şey çox maraqlı idi, super idi. Ayağım biraz ağramışdı, sağ tərəfim, sağ ayağım. Amma sən unutmayacaqsan heç vaxt çənənin altındakı o yaranı, heç vaxt. Ford Bayardan bir yadı yadı. Həmçə güzgüyə baxanda deyəcəksən Ford Bayard. Bu xatirədən danışdınız. Mən çox sevinirəm ki, bugün dostlarımızla ürəyimizə gələn o yaralar olmadı, şramlar olmadı, nələrsə olmadı. Ola bilər ki, mənim dediklərimdə biraz pafos olsun, amma gəlin insanlığımızı unutmayaq və biz bugün əsr dostluq nümayiş etdirdik və yaşasın olsun. Sən fikir verdin. Nə sənin adımı çəkən oldu, nə mənim adımı. Aparıcılarımıza bravo gəlsin. Aparıcılar, sağ olun. Super idi. Siz hər biri ilə deyil tapmaq bu asan deyil. Hamısı get-get ilanı qorxma. Get-get içəri. Mərağa da olma gələ. Hər şey super idi. Sağ olun, super. Mətanət, super. Bura Ford Bayard idi. Növbəti həftə görüşmək ümidi ilə.